Bir Heyran xanımın bacısı. Bayaqdan deyir ki, qoşulsun, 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 hər şeyi bilir. Adı nədir Heyran xanım bacınızın? Maral. Maral xanım, hər vaxtınız xeyr olsun. Alo. Alo, eşidirəm. Maral xanım, hər vaxtınız xeyr. Hər vaxtın xeyr. Allah Gülyaza rəhmət eləsin. Sağ ol, ölüm, nənə belə. Gülyaz necə bir qız idi? Gülyaz çox gözəl qız idi, yaxşı idi. Telefonda işlədə bilətdi. Pul da tanıyətdi. Telefon da işlədə bilədi, pul da tanıyətdi. Onun qeynəməsi yalan danışıdı. Əsdən artı yalan danışıdı. Yazı yaza bilmirdi amma. Yazı da indi yerdə qışlağa idi, hədə baxmadı. Hədə uzatmayın da, yəni yazı yaza bilmirdi. Ha, bilmiyib. Ancaq ki, qeynəməsi yalan danışıdı. Əsdən artı yalan danışıdı. Sənə nəsə deyəkmi Gülyaz ölümündən qabaq? Ölümdən mənə heç nə deməyib, onu da acəmək üçün deyəcək. Bacım bilir, bacım bilir. Sual verə bilərəm, Amil müəllim. Sual verə bilərəm. Sırf nəyi yalan danışır qaynana? Bax, hər ikiniz eyni cümləni deyirsiniz. Yalan danışır, yalan danışır. Yalan danışır, özələ qeyntası yalan danışır. Qeyntası üç günlüğə gələndə dedi ki, evdə mən olmamışam, oğlanlarım olmayıb. Yoldaşım olur, qeynanam olur, qızım olur. Bizdə ki, o qızı üç gün aç saxladı, gelin giləndə, çörək vermədi qıza. Üç gündən sonra yemək verdi. Üç gün bu xanım orada qalıb. Siz orada qalmışsınız üç gün. Ha, mən o qızı daha da girmişdim. Yaxşı, üç gün qaldınız orada. Üç gün ona nəyə yemək verilmədi? Çörək verilmədi. Toyda biraz danışıqlar düşmüşdü qız toyunda, nəyə görəkdə? Sizə verildi yemək. Sənə verirdilərmi yemək? Yox, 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 Allah haqqı yox. Nə yedim də siz üçün? Nə? Suna, ancaq suna dolandı. Ay başınıza dönüm, nə danışırsınız siz? Nə məcbur idi ki, orada qalırmaz? Biz də gəldi, heyran danışırsınız. Ay xanım, siz nə danışırsınız, Esən Allah? Siz orada plen saxlamışlar, niyə qalırdınız ki, orada? Dəni, bizi dedik ki, qızı da yenge gidiyoruz, toydansa gələrsiniz. Maqal xanım, bacınla qınçı dəfaçın danışıbsa. Gördün, yemək verimlər çıxıb, niyə getmirdin evə? Mən tanımadım, mən yüzük düşmüşəm Ərəbşarlar kəndim, mən heç tanımadım. Yox, üç gün qaldım demədin, dedin üç gün ac qaldım orada, su içdim. Düzdür? Alo, ay Maral, üç gün yemək yemədən qaldın orada. Ha, qaldım, mən də. Nə yedin, yaxşı, bu üç gündən özdəki belə pis çıxmasını... Orada qaldığınız müddətdə baş gicəllənməsi, nəsə belə bir hallar yaşadınız, pis hallara düşdünüz, təziqiniz düşdümü? Yox, yox, bilirlə, Gülyaz sarayı ilə... Ay xanım, üç gün siz yemək yeməsəniz, təziqiniz doktor təsdiq eləsin nə? Yox, biz yox, Gülyaz... O ruslarda olun, ay doktor. Bəlkə malicə məqsəddən siz yemək yemirdi. Yox, bir dəqiqə, Maral, bir dəqiqə, doktor, xarş edirəm, doktor. Siz çörək sizə yemək vermir də, bəs onlar sizin gözünüzün qabağında yemək yiyirdən yoxsa yox. Ay Maral, sən bu üç gün yemək yemədin, qız da yemədi. Bəs onlar özləri... Onlar yedi mi? Kim? Onlar yiyirdilər. Onlar yiyətdir, ha, yiyətdir. Onlar yiyətdir, bildim. Soruşmadın ki, bəs siz yiyətdir, biz yiyətdir, nətər oluruz? Ha, inandırıcı danışın, adam yanır tökülür. Üç gün onlar yiyirdilər. Namaz qılan ailə, oruç tutan ailə bu qədər mi qəddar oldu? Ona naqqıcım, cəhəm gəldi, qıcıq yerinə mədə gəldim. Ya, oruçluğa öləndə düşüb. Heyrana da dedim ki, heyra, qızı üç gün aç saxırlar. Dedi ki, o sözə görə saxırlar. Yaxşı olacaq. Heyran onu deydin, Heyran da ona dedi, yaxşı olacaq. Bəs özümü ona görə öldürürəm ki, Heyran xanım deyirdi, mənə elə sözlər deməyiblər. Yaxşı, üç gün açsaq, bir dəqiqə, bir dəqiqə Maral, bir dəqiqə. Üç gün demirsən ki, yaxşı olacaq, ney demirsən? Bizim yaxşı olardı, ola bilər. Bəs özümü ona görə öldürürdüm ki, sən demirsən bu sözü. Mən işlərini bilməyətdim, mən olayı bilmədim işlərini. Bazıda dedi ki, Heyran bazıda dedi ki, Amir. Gözlə Maral. Yox, inanmır. Ay Maral, ay Maral xanım. Bu üç gün sən ac qalanda Heyrana dedin, Heyran dedi, yaxşı olacaq. Qoy dözüb otursun, düzdür. Biz gəldik evə, toydan qırba, dünən şu, 24-ü. Yaxı, bir dəqiqə. Bir dəqiqə, üç gün ac qaldın orada. Üç gün qaldım, ha. Dedin Heyrana, Heyran xanım da dedi ki, bəli, qoy dözüb otursun. Gələndən sonra dedim, evə gələndən sonra, 24, 24, dedim. Heyrana deyəcəm, qızın qaynanasını çağırardın ki, bu nə məsələdir. Demədin qızın qaynanasına. Qızı qaynanası, qızı qaynanası, qız başı laqlı gidmişdi, qız toyuna. Dedilər ki, orada başını yusun ki, oğlan toyuna salona gidməqə. Getdim ki, Məhluqa xanım, demədi, mənə su ver, qızı başını yaxalasın da, dedi, mən sənə su vermədən. Gəlin Mən su vermədəm sənə, dedi. Yuh, qız başın gələrdi atasının önündə. Dedim, bu başı laxırtıb salona gidməli tezdənlə.
Ha. Ay, vallahi siz bir de ki, o gelin yanında var. Yani bu bizim ölçede baş verib de bu. Anda orada, oğlan önünde. Amir Məlim, kız. Bir dakika, bir dakika dayanın görüm. Senin erin var mı ay Heyran? Deyil adı. Maral, senin erin var mı? Mənim var, mənim yaxşıdır, baxadır. Az demedim, yaxşıdır, yaxşı deyil. Deyirəm, var da esas odur. Kişiye demedin ki, kişi acından öldürdüler üç gün beni, kişi ne dedi? Yok yok, demedim, hiç ne. Yani, o sizin karnım dedi ki, otak var ha. Bu yenki otak var idi ha, siz söhbetmeyin otak. Hayda, özür istedim, bu olubsa sizin neyse səhviniz vardı, onu da o ailenin yanında, kardeş. Adam niye sizin? Doğru, ben yani, hakikaten, ay Maral Hanım, bir dere gözlüyünüzə, mənə hakikaten bir siz ne çatmır? Bizim, yani milletimiz, bizim milletimiz çok qonaqpərver. Val, özlə Şirvan cəmaatı. Yani. Gəlini, tamam, ola bilər gəlin nəsə indi düzgün olduğunu bilmirəm, ha. Demirəm, ha, ki, düzgündür. Yəni, gəlinə belə hayatı. Bir dəqiqə, açıq da bilər. Sakit olaq, bax, gözəl, bir dəqiqə, Rəhlə xanım çox gözəl, xəttədir də, nə idi bacın adı? Maral, Maral, eşdirsən? Eşdirəm, ha, eşdirəm. Bax, Rəhlə xanım çox gözəl məqam dedi, indi ilahi sualım bilirəm var. Dedi ki, özə toydan çıxanda evdə dolu olur yemək, yəni bu yemək yeyilməlidir. Yo, yani bilirsiniz. Git sen getir yemeği, koy gəlinin qabağına yesin da. O situasiyanı mən anlamıram ki. Ben situasiyanı anlamıram. Mənim evime adam gəlib, ne kadar da hoşum gəlməsə o adamdan, məsələn deyək də, Azərbaycan millətinin bir dənə xüsusiyyəti var. Hoşumuz gəlməyən insana da o çayniki, çaydanı dəmə qoyuruq ki, bir dənə çay süzək evimizdə, düzdür mü? Yəni mən, yoldaşım, qızım, oğlum otururuq süfrə kənarında, gəşən yeyirik, içirik, üç gün ardarda. Evə gələn qonağa nə deyib onu vermirik, yəni o yeməyi? Neyini, yəni, plenimi saxlamışıq, adını nə qoyuruq? Adını nə qoyuruq? Onu İraq olsun, olubsa da belə, mən belə anlayaram ki, onlar zorakçılığı nəyinsə qurban olsun, qızı zorundan alıb, belə deyək də. Onlar da belə zülm edir, amma o da olmuyor. Şey, olmuyor, baxın, kızı zülm. Yəni, sizə nə dedilər yemək vermədilər? Bak, tağım əlim gözəl sual verdi. Sual verirsə, adını nə qoyub sizə yemək vermədilər? Dedi ki, nöş gəl qalmışsınız, burada dedi, gəl üç gündür. Oğlan toyu günü gələr, qızı alacaq. Nə iş var ki, elə... Cəmaat bəlkə balayındadır, niyə gedib o dəqiq gedib orada qaldın? Mənə asla evən göndərdi ki, qızımı da alır, birbirisi də gəlsə, sən də gedir, mənə o gedirmişim. Qıza deyiblər ki, sən xalımın burada nə? Sən hətə zorla gedib qaldın orada, dedim, mən burada qalmalıyam. Mənə oradan evən göndərdi ki, qızı da alır, gedməyətə, sən də birbirisi də. Cəmaatın evinə kişi zorla gedib qalıb, o da deyib, ona yemək vermirəm, gəlib zorla qarşısını verir. Tamam, əlim, bəxşdə biz... Gəlinə verməyib, özür istəyirəm. Qardaş, elə gəlinə də onun acığını verib ki, sən gedənə qədər 200-ə də yemək verməyəcək. Ay, inanmıram, elə şey olar. Özür istəyirəm. Görmüsən, 200 arada kim evlərində hala gəlib oturur adam böyürünə? Ay, özür istəyirəm. Tağım əlim. İndi bir günlük amil gələ bilər. Üç gün kim gəlib, kimi sevinir? Tağım əlim, özür istəyirəm sənə. Mən bacımı qızı acı yengə göndərmişdim. Özür istəyirəm sənə. Belə deyin, o da çıxmır. Bu yengədir, bu yengədir. Bu yengə kimi. Ola bilməz orada elə hörmətsizlik olsun, ay xanım. Yengə gidib o, bilsinə. Olar, onların nəyət olmasa şoru çörəyi olur. Yəni, şoru çörək də olsa qoyurlar adamı qabağına. Valla biz getməklə pendiri qoydular qabağımıza. Suyu çoyurlar da, onları alsamır. Tumla suna doğar, inanmıyorum. Valla səni aldadırlar. Sakin. Düppədüz, bak cizlərin nəyəsə, orada söhbət başqadır. Səni aldadırlar. Ay, Eyran xala, valla səni aldadırlar. Bütün dəstini səni aldadır. Başqa söhbət. Bir bax, ərin oturub orada, dağda. Allah bilir, yanında kim var. Bir dəqiqə dayan. Oturub orada, oradan səni aldadır. Bu Ceyrandır, Heyrandır, Seyrandır, bu buradan səni aldadır. Maral, Maral. Maral. Yəni, hamı səni aldadır, amma sən bir özün toparlansan, bilərsən ki, məntiqlə bunu kim edər, bunu valla düşmən etməz, əsir gətirib saxlamışıq. O gün mən açıq deyirəm, Səbinəni salamlayıram, Səbinə Haqverdiyeva İctimai Televiziyada burada əsirlərdən bir material təqdim elədi, axşam baxdıq. Yəni, onlar Allahın dostu, yəni istər kamera qarşısında olurlar deyə dedilər və yaxud da yeməyimiz, içməyimiz yerində, qaydasında. Dustağa belə, lap ermənilərin qoyurduğu kənara, yerli dustaqlarımıza belə yemək verilir. Yəni, bunu bizim qanımızdadır, bu mümkün deyil ki, mümkün deyil ki, üç gün, üç günün gəlininə, üç gün ərzində yemək verilməsin. Ola bilməz. Şok iddiadır, özlə, yenə də deyil, ay, bir dəqiqə dayan da. Üç gün ərzində.
Heç olmasa, heç olmasa, heç bir bölgədə yoxdur. Mən bunu deyirdim, hep fikrimdən çıxartdınız. Bizim valla heç bir bölgəmizdə belə şey yoxdur. Mən işitməmişim. O zaman olar ki, İraq olsun, o sənin qızına qarşı xoş olmayan hərəkət edər. Məcburiyyət qarşısında qalar, sən onu məcbur edərsən, bu dəqiqə al. Olubsa deyirəm, belə olub. Məcbur edərsən ki, qızıma bax, belə bir hərəkət eləmsən, al. Eləməz. O zaman onlar bəlkə də psixoloji cəhətdən nəsə edər. Olmayıb ki, belə şey. Normal qaydada toy olub mu? Qızının heç bir səhv hərəkəti olmayıb ki. 24-də olan toy olub, 28-də. Səhv hərəkəti olmayıb ki. Zorakılığa o qurban getməyib ki. Olubsa de, Namil müəllim. Olub, biz sənə inanaq, qulaq as. Olubsa denəcə, hə, bax, üzr istəyirəm. O tərəfdən mənim qızımla qarşı belə bir hərəkət olmuşdu. Biz də tez bazar bu qızı başımızda. Ya onu denen, ya onu de. Ya da denen ki, yok, hiçbir şey olmayıp, onu biz sen o söze göre bize deyirik, böyle şeye inanmırıq. O yani, ne? Sözünü yapmamıştır. He? Amil müəllim, ben o aileye inanıram. O şey yapsın. Şey yapsın. Həqiqətən ola bilməz. Heç vaxt da ona da inan, üç günün gəlininə yemək verməyələr. İnanmasa mənə, orada əmsiz bir qorxuluq olur. Maral, gözlə başa düşmürük. Onların bəlkə başı qarışıb toy evidə da. Geçsin özü bir dənə padnosuda gəşən yemək yətsin, qoysun qızını qabağına. Nə olur, əgər qohumdursa. İndi yaxşı, gəl bunu deyək. Yox, bax, burasını da bax, birdən düşündüm. Ola bilər ki, bu da ola bilərlərdəndir. Bunlar kızı məcburu verib ona, belə deyim. Soruşmurlar, istəyirsən, istəmirsən. Qız da üç gün çörək yemeyib. O da ola bilər. Ay, sağ ol. Üç gündə çörək yemeyib. Qız da girib otağına çıxmayıb. Deyib yeməyəcək, bu da indi yeyincə gelir. Məcbur da onun ağzında nəsə görsün sonra da. Bu da oturub onunla bərabər yeməyib. Başa düşdünüz? Bu da ola bilər. Bunu da indi zaman bilir. Bəlkə bunu ola bilir. Demirlər, gizlədirlər. Ay, Maral xanım. Bu qız özü yemirdi, yoxsa ona yeməyi vermirdilər? Gətirmədilər. Gelin gidəndə, saraya gidəndə bu mədəsinə qız, Gülyaz. Dedim, nə olur qızım, nə olur, sənə qarabət mədəm ağrıydı. Otaqda ağzı bağlıydı, boyunca otağın ağzı. O məhluğa söhbətlə otağın ağzı, bir zonbağa çək. Qız oğlanı istəmir də elə? Bilmədən bağlı, mən onu deyə bilməm. Nədər sən yengəsini, sən elə iminlə o şeylərlə maraqlanmır. Gedib orada kartofla maraqlanırsan, qızla maraqlanmırsan. Ki, abala, arozda nətər oldu, sevirsən, sevirsən. Bir də qız mənə dedi ki, xala, Elmar bura gələndə Elmara gülmə. Dedim, necə qızdan, dedi, Elmar tərsək, ki, burunu da aşədi. Dedim, ana, mən Elmara neyinə gülüm mən burada? Mən Elmarı toy gün görmüşdüm burada, qutağı getdi. Sabah sən gələ bilərsənmi bura? Mənə uşaq, burada nəvəm xəstədir. Mən xəstə uşaq qoymayam, evdə gələ bilmərəm. Nə ola, bir qonşu biri baxsın, gəlmir, psixoloq da dəvət edək. Biz görək sənə inanırıq, inanmırıq. Yeri gəlsə, yeri gəlmişkən, sabah daşıyasın da məhkəməmiz var. Saat 3-də olmalıdır. Eşqin qarşı, şəhət eşqinlə bağlı. İnşallah ki, ədalətli qərar çıxacaq. Bir dəqiqə Maral gözlə. Və inanırıq ki, buradan da salam göndəririk Daşkəsənə də. Eşqiri məsələsi bir ildir bizdə gedir, indi izləməyənlər üçün deyim. Təsəvvür edin ki, bir aylığından uşağı atası alıb, atıb gedib, uşaq böyüdü, bir şəhid oldu, qəhrəman zirvəsinə ucaldı, qəhrəman oldu, ata indi çıxıb ortaya deyir, pulu da bölün, medal da bölün, nə bilim, onu da bölün, bunu da bölün. Biz bir məhkəməni, iki məhkəməni necə deyərlər udmuşuq. Sabah inanırıq ki, Daşkəsənə də ədalətli qərar çıxacaq onun atalığı ilə bağlı. Bir aylığı bütün şahidlər bizdə burada verilişdə danışdılar ki, olmaz. Yəni, bir aylığını atıb getmişsən. Atası mənə dedi ki, atıb getmişdim, getmişdim. 20 manat alimətli verirdim. Onu da verməyib. Sonradan tez gelib bağlayıb. O vaxt 20 manat tutublar, onu da qalıb. Nəysə, Maral. Bir dənə son sualım var Maral xanıma. Ola bilsin, sabah gələrsə. Məncə gələr. Maral xanım, o 3 gün ərzində, bax, bir dənə hə yox deyində, çox xaric, uzatmayaq cavabı. O 3 gün ərzində sizin qaynana ilə hər hansısa bir probleminiz oldu, olmadı? Yox, yox, heç nə. Allah haqqı, səhər-səhər dedim tezdən, eyvanı da süpürdüm də, sildim də ki, de ki, bu yumuşələr, gördüm, yox, bunu qaşığa bağlı düğünlənir. Bir iskan səhər-səhər çay bizə, könül deyən dayısının arvazı da idi, bir də qoca nənə var idi evdə. Dedi, çağır gelinmi gəlsin, mənim bir sənə çay istiyorsun, Gülyaz. Oturub bir iskan çay günahçıları olmadı, gelin gidən bilir səhərə. Qalan günü yox. Aşağıda yüksəklər, otaqda qapısı bir zonba haşərlə bağlı, baldızı da pirəkənin başında haşər əllərində. Xanım, eşitmirəm Eymən xanımı. Niyə orada danışırsınız? Gel bu köyü alıb, ben göçeyim. Bir dəqiqə, Amil müəllim, eşitdiniz. Bax, sual verdim konkret ki, siz o üç gün ərzində bu evə getdiniz, qaldınız. Əgər belə bir problemlər var idisə ilk gündən, yəni ilk gündən ola bilməz də ki, o yemək verməmək falan cəzalar olsun. İlk gündən ola bilməz. Belə bir problemlər var idisə sizin qaynana ilə hər hansı bir münaqişəniz olub-olmayıb, gedi olmayıb. Yaxşı, bəs səbəb nədir burada?
bu problemde. Mən xahiş edirəm, Allah xəttdən uşağı bəhanə eləməsin. Sabah gəlsin, yoxsa vallahi billahi mən də bəzi şeylər var, onları danışaram. Bu xəbərdarlıq deyil, bu sadəcə söhbətdir. Sabah gətirə bilirsən mi bacını bura? Sabah gətirə bilər evinə. Hə? Hə, sabah gəlsin, qayıtsın, neyinim, saxlayacağım yanımda. Sabah gəlsin, qayıtsın, sabah gəlsin. Sən nə deyirsən buna dəqiqə bak, sönür sənə? O dəqiqə şamaklar çörək verəndim, git bak görürüm. Verirlər, niyə vermirlər? Ay bala, çorla, peynirlə nə olsa qarşılayırlar adamı. Təkcə şamaklar deyil, Azərbaycanın hansı bölgəsində gelirsiniz dedin, süfrə açırlar adama. Sabah mən kız toy kasetdən getirebilirim. Gətir, toy kasetində gətir. Ama şeyə də, bacın da gəlsin. Gəlməsə yalan dağıtırsan. Sabah bacın, gətir qayıtlar, aparacaq mı, biləcəyərdə saxlayacağım. Ona görə. Ay, bir günlük baxarlar da, nəviyə bir günlük baxarlar. Sabah gəlsin mütləq qaydada, çünki çox önəmlidir. Bu çox iddiadır. Mən o qarşı tərəfə demirəm gəlsinlər, çünki istəmirəm. Yəni, bu, bilmirəm, yenə də özləri bilər. Çox amma istəyərdim ki, Sabah Tağı müəllim, biz Kürəkəni görək. Hər halda bir danışarıq, Kürəkən bura gəlsin, müəyyən iddialar var. Mənə suallar gəlir, siz kimə inanırsınız? Bax, belə qalmışam 50-50, amma ölüm işində mən nəsə, içimdən bir səs deyir ki, Gülyaz öldürülməyib. Amma Gülyaz bu anaların, bu ataların, bu qohumların ucbatından öldü. Deyir, 3 gün yemək vermədilər. Hə, durdum, baxdım. Yemlik yərdin. Nə yediniz yaxşı orada? Abala, həyətdə belə pismasın, qonşular, orada bir qonşuya çıxıb desəydi ki, mən acından öldürəm, o da bəsdir. Ay, qardaş, niyə qalmalıyam? Qızın əlindən tutub çıxıb gələrəm ki, burada acından bizi öldürəcəklər, çıxıb gedə evimizdə yiyək onda. Gördün nə dedi? Sabah gəlsin, soruşacam. Onda Heyran xanım cavab vermədi. Deyir, mən Heyrana dedim. Dedim ki, bu ailə belədir, Heyran dedi, düzələr. Ay, bala, xaladır da, yəni yanında bir manat pulu yoxdur mu? Çıx, bir dənə tükan axtar, bir dənə çörək al, gətir, gəl. Kontralanda çörək almayıb, qız üçün. Niyə? Yox, yox, qoy gəlsin, saxlayın, qoşmayın. Heç kim qoşulmasın, qoşulan var, deyir, kətdən də bir nəfər qoşulmaq istəyir. Sabah qoşacam mən bunları.